Bugün Azərbaycanın birinci vitse-prezidenti, ölkənin birinci xanımı Mehriban Əliyevanın doğum günüdür. 1964-cü il avqustun 26-sında Bakı şəhərində ziyalı ailəsində anadan olan Mehriban Əliyeva, 1982-ci ildə Bakı şəhəri 23 nömrəli orta məktəbi qızıl medalla bitirərək, Nəriman Nərimanov adına Dövlət Tibb İnstitutunun Müalicə Profilaktika fakültəsinə daxil olub. 1988-ci ildə Seçanov adına 1-ci Moskva Dövlət Tibb İnstitutunu fərqlənmə diplomu ilə bitirib. Mehriban Əliyeva 1988-1992-ci illər ərzində Moskvada Akademik Krasnovun rəhbərliyi altında Göz Xəstəlikləri Elmi Tədqiqat İnstitutunda işləyib. 1995-ci ildə Mehriban Əliyevanın təşəbbüsü ilə Azərbaycan Mədəniyyət Fondu təsis olunub. 1996-cı ildə Mehriban Əliyeva Azərbaycan mədəniyyətinin geniş təbliğ olunması məqsədi ilə 3 dildə çap olunan Azərbaycan İrş jurnalını təsis edib. 2004-cü ildən həm ölkədə, həm də xaricdə xeyriyyəçilik tədbirləri, həmçinin təhsil, mədəniyyət, incəsənətlə bağlı layihələr həyata keçirən Heydər Əliyev Fonduna rəhbərlik edir. Mehriban Əliyeva 2005-ci ildə ilin qadını adına layiq görülüb. Elə həmin il fəlsəfə elmləri namizədi alimlik dərəcəsi alıb. Mehriban Əliyeva mədəni mənəvi dəyərlərin qorunub saxlanılmasına verdiyi töhfələrə görə 2006-cı ilin martında BMT-nin Ümumdünya Əqli Mülkiyyət Təşkilatının qızıl medalına layiq görülüb. Sivilizasiyalar arası dialoq daxil olmaqla müxtəlif sahələrdə geniş miqyaslı və fədakar fəaliyyətinə, qayğıya ehtiyacı olan uşaqlara diqqətinə, onların yaşayış şəraitinin yaxşılaşmasına, təhsilə, həmçinin İslam aləmində görülən işlərə böyük dəstəyinə görə Mehriban Əliyeva 2006-cı il noyabrın 23-də İSESCO-nun xoşməramlı səfiri adına layiq görülüb. Geniş miqyaslı xeyriyyəçilik fəaliyyətinə, bəşəriyyətin ali ideallarına xidmət sahəsində yüksək nailiyyətlərinə görə 2007-ci ilin mayında Mehriban Əliyeva Qızıl Ürək Beynəlxalq mükafatına layiq görülüb. 2009-cu ildə Azərbaycanla Polşa arasında dostluq münasibətlərinin inkişafındakı xidmətlərinə görə Mehriban Əliyeva Polşa Respublikasının xidmətlərə görə Böyük Komandor Xaç ordeni ilə təltif edilib. 2010-cu ildə Mehriban Əliyevaya UNESCO-nun Qızıl Mozart medalı təqdim edilib. 2011-ci ildə Mehriban Əliyevaya Krans Montana Forumunun Qızıl medalı, 2012-ci ildə isə Prix Dedala Foundation mükafatı təqdim edilib. 2012-ci ildə Mehriban Əliyevaya MDB iştirakçısı olan dövlətlərin Humanitar Əməkdaşlıq Şurası və MDB iştirakçısı olan ölkələrin dövlətlərarası Humanitar Əməkdaşlıq Fondu tərəfindən Birli Ulduzları dövlətlərarası mükafatı təqdim edilib. 2013-cü ildə Pakistanın nüfuzlu Daily Times qəzeti və Qadın Könüllülər Təşkilatı Mehriban Əliyevanı humanizmin simvolu 2012-ci ilin adamı elan edib. 2013-cü ildə Mehriban Əliyeva Pakistanın Şəhid Bənazir Bhutto Qadın Mükəmməlliyi mükafatı 2013 mükafatı ilə təltif edilib. Azərbaycanın ictimai, sosial və mədəni həyatında fəal iştirakına, cəmiyyətin dinamik inkişafına verdiyi mühüm töhfələrə, Azərbaycan mədəniyyətinin dünya